Salam dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Gününüz xeyirli, uğurlu olsun mənim əzizlərim. Bugün biz darı sıyığı hazırlayırıq. Bizə lazım olan ərzaqlar darı, süd, duz, şəkər tozu, həmçinin kərə yağı. Əvvəlcə darı haqqında sizə bir qədər məlumat vermək istəyirəm ki, darı çox xeyirli bir bitkidir. Çoxumuz onu quş dəni kimi tanıyırıq. Amma analarımız, nənələrimiz keçmişdə darıdan çox istifadə edərdilər. Onun ununa çörək bişirərdilər, həmçinin darıdan sıyıq bişirərdilər, başqa yeməklərdə bişirilir. Vaxtım olduqca onları sizə təqdim edəcəm. Onu da qeyd edeyim ki, əzizlərim, arıqlamaq istəyirsinizsə, darı çox ideal bir bitkidir. Tərkibi liflərlə, vitaminlərlə zəngindir, B qrupu vitaminləri, saysam burada vaxt çox aparar, ümumiyyətlə çox sağlıqlı bir qidadır. Əvvəlcə darını soyuq su ilə yaxşı-yaxşı yuyuruq. Bir armudu stəkan dolu darımız var idi, üzərinə 2 stəkan qaynar su əlavə edib bişiririk. Üzərinə əlavə etdiyim su çəkildi, darı artıq bişir. İndi südünü əlavə edirik. 2 armudu stəkan süd əlavə edib təzədən bişiririk. Yeməyimiz artıq hazır olmaq üzrədir. 2 çay qaşığı şəkər tozu əlavə edirəm. Onu qeyd edilməzlərim. Zövqinizə görə artırıb azalda bilərsiniz. Mən çox şəkərli sevmədiyim üçün 2 çay qaşığı yetərlidir. Duzunu da əlavə edirəm. Duz da yenə zövqinizə görə. Bismillahirrahmanirrahim. Ocağı söndürürəm. Bir qədər dəmlənsin. Bir yemək qaşığı kərə yağı əlavə edirəm. Yenə zövqinizə görə artırıb azaltmaq sizə qalmış bir işdir. Darı sıyığımız artıq hazırdır. Bir qabın üzərini darçınla, digərini isə qaysı ilə bəzədim. Siz zövqinizə görə başqa cür də bəziyə bilərsiniz. Onu qeyd edeyim ki, çox xeyirli, faydalı bir səhər yeməyi alındı. Əzizlərim, əgər bəyəndinizsə kanalıma abunə olmağı, rəy yazmağı, videolarımı bəyənməyi unutmayın. Hər birinizə əvvəlcədən təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.